Vətən uğrunda qəhrəmancasına vuruşaraq şəhidlik zirvəsinə yüksələn igidlərimizin xatirəsi Ərdəbil məscidində də anıldı. Qubanın mərkəzi məscidi olan Ərdəbil məscidindəyik. Vətən müharibəsi şəhidlərinin xatirəsinə hazırda dualar oxunur, namazlar qılınır. Eyni zamanda Qubada sərt karantin rejiminin tətbiq olunduğu nəzərə alınaraq dini ayinlər pandemiya qaydalarına əməl olunmaqla icra edilir. Bu günləri Ali Baş Komandanımızın rəhbərliyi altında ordularımızın, rəşadətli ordularımızın öyünləri göstərdiyi böyük şücaət sayəsində torpaqlarımız işğaldan azad olunub. Biz buna çox sevinirik. Bu mümkün deyil ki, hər bir qanında Azərbaycanlı qanı olan insan buna sevinməsin. Düzdür, bizim niskillərimiz var, şəhidlərimiz var. Allah Teala şəhidlərimizi rəhmət eləsin və biz bu günləri artıq müharibə başlayan gündən, vətən müharibəsi başlayan gündən, bugünkü günəcən bütün şəhidlərimizin dəfinlərində, arxa cəbhədə bütün ruhanilərimiz Cənab Şeyx Həzrətlərinin xüsusi tapşırıq əsasında səfərbər olunublar. Şəhidlərimizin dəfin mərasiminin yüksək səviyyədə təşkili, ruhanilərimizin orada daha fəal hərəkət iştirakları və o dəfin mərasimlərinin şəriət qayda qanunlarına uyğun şəkildə onların dəfninin təşkili, həm dövlətin qayğısını biz burada hiss eləmişik. Biz də Quba sakinlər olaraq yığılmışıq məsciddə, anım keçiddik, şəhidlərimizə dua oxuduq. Qazilərimizə Allah şəfa versin, Allah Ali Baş Komandanımızı başımız üstündən əksik eləməsin. O bizə bu şad günləri yaşatdı. Qafqaz Müsəlmanları İdarəsinin Şimal Bölgəsi üzrə qaziliyindən bildirilib ki, bir il ərzində hər həftənin cümə axşamı günü Quba Şəhidlər Xiyabanında vətən uğrunda canından keçən qəhrəmanlarımızın xatirəsinə müqəddəs Qurani-Kərimdən ayələr oxunacaq, dualar ediləcək.